Sabirabadda keçirilən növbəti əmək yarmarkasında 20-yə yaxın müəssisə üzrə 150-dən çox vakansiya təqdim edilib. Vakansiyalar üzrə müraciət edən işsiz və iş axtaran şəxslərdən CV-lər qəbul edilib. Onların həmin vakansiyalar üzrə məşğulluqlarının təmin edilməsinə başlanılıb. Bundan əlavə vətəndaşların peşə hazırlığına cəlb olunmasına şərait yaradılıb. Əmək yarmarkasında işğaldan azad olunan ərazilərdəki vakansiyalar haqqında da vətəndaşlara ətraflı məlumat verilib. İş axtaran və işsiz şəxslərin bilavasitə işə götürənlərlə təmas yaradaraq işə düzəltməklə kömək məqsədindən təşkil olunan bir tədbirdir. Qarabağ Peşə Mərkəzi ilə bərabər təşkil edilmiş kurslarla xüsusilə də gənclərimizi cəlb etmişik. Bugün burada iş axtaranlarla yanaşı, işə götürənlərlə özlərinin müvafiq peşə və bacarıqlarına malik olan uyğun vətəndaşların seçimlərində dəstək olacaq. Özüm kompüter sahəsində IT mütəxəssisi, kompüter operatorluğu sahəsində iş axtarıram. İnşallah ki, yəqin bir cavab çıxar. Həm də belə bir şəraitin yaradılması da həm də cavanlar üçün çox gözəl bir şansdır.